Qaradəniz regionunda ilin nəqliyyat şirkəti nominasiyasında qalib ASE-ASE Afrika Hızlı Kargo AŞE. ...18 il Azərbaycanda fəaliyyət göstərən ASE, bugün öz müştərilərinə xidmət növlərini artıraraq, Avropadan və Türkiyədən, qrupaj, tır, konteyner, dəmir yolu daşımaları, gəmi və təbii ki ilk işi olaraq, hava yolları ilə təcili yük daşımalarını təqdim edir və həyata keçirir. Mükafatı almak için sahneye ASE-ASE Afrika Hızlı Kargo AŞE'nin direktörü Cənab Rəşad Abbasov dəvət olunur. Əziz qonaqlar, hörmətli klub üzvləri, bugünkü təqdimatınıza görə çox minnətdarlıq edirəm. Kaspin Enerji klubunun üzvlərinə və kollektivinə, bizim kimi biznesmenləri və dövlət məmurlarını bir masaya toplayaraq Azərbaycanın gələcəyi naminə atdıqları imzaları üçün çox minnətdarlığımı bildirirəm. Çox sağ olun.